Полимиелитin diaqnostikası 2 göstəriciyə əsasən aparılır. İlk olaraq simptomlar haqqında düşünmək lazımdır. Dəqiq nəticəyə gəlmək üçün simptomlar kifayət qədər aydın olmalıdır. Diaqnozu təsdiqləmək üçün analizlərə və spesifik testlərə baxılır. Bu da poliomielit xəstəliyinin və ya bədəndə aktiv poliomielit infeksiyasının olub-olmadığını göstərir. İlk öncə aktiv infeksiyadan danışaq. Bu zaman hansı simptomları görə bilərik? Poliomiyelit kəskin, asimetrik, süst iflic hesab olunur. Kəskin infeksiya zamanı xəstədə ani başlanğıc olur. Xəstə dedikdə adətən uşaqları nəzərdə tuturuq. Hipotonik uşaq sözü də çox zaman poliomiyelit diaqnozundan istifadə olunur. Bu zaman uşaq süzd, əzələləri boşalmış vəziyyətdə olur. 6 ayından kiçik körpələr poliomiyelitə ən çox məruz qalanlardır. Yetkin şəxslərdə və uşaqlarda rast gəlinsə də, ən çox körpələrdə görülür. Poliomiyelit zamanı hərəkət neyronlar zədələndiyindən hipotoniya müşahidə olunur. Hərəkət neyronlar əzələləri innervasiya edir, onları enerji ilə təmin edir. Polimielitdə bu neyronlar zədələnir. Zədələnmə asimetrik gedişli ola bilər. Bir hərəkət neyron polimielit virusu tərəfindən zədələnə, digəri isə sağlam və aktiv ola bilər. Yəni burada asimetrik gediş müşahidə olunur. Xəstəliyin gedişi kəskin, ani, asimetrik və hipotonik olur. Əzələlərin innervasiyası pozulduğundan xəstə zəyif olur. Uşaq süst, zəyif olur. Buna görə də buna boş hipotonik uşaq sindromu deyilir. Körpə rəsmini çəkməyi yaxşı bacarmasam da, sizdə müəyyən təsəvvür yaratmağı, fikir formalaşdırmağı istəyirəm. Deyək ki, körpə bir qolunu hərəkət etdirə bilmir. Bu asimetrik iflicin xəbərçisidir. Bu simptomlar identifikasiya olunduqda laboratoriya analizlər mütləq aparılmalıdır. Bəzi laboratoriya testləri var ki, onlar asimetrik iflic haqqında məlumat verir. Onların hər biri poliminelit virusunun bədəndə olması ilə yaxından əlaqəlidir. Bu virus ağızdan daxil olur, boğazda replikasiya baş verir, həmçinin mədə və bağırsaqlara daxil olar və nazik bağırsaqları çoxalda bilər. Belə ki, iki replikasiya yeri var. Daha sonra virus onurğaya, mərkəzi sinir sisteminə yayılır. Bu halda poliminelit virusu 3 yerdə tapılır. Poliminelit diaqnozunu təsdiqləyən 3 laboratoriya analizi var. Gəlin bunlardan birini aydınlaşdıraq. Virus boğazdan alınan yaxmada tapa bilər, həmçinin nəcis müayinəsi ilə də aşkarlamaq mümkündür. Virus beyin onurğa beynimayesindən də götürülə bilər. Qeyd edirəm ki, boğaz yaxmasından, nəcisdən, beyin onurğa beynimayesindən virusu tapa bilərik. Beyin onurğa beynimayesindən nümunə almaq üçün Həkim xüsusi iynə ilə punksiya aparır. Maye mərkəzi sinir sistemini, onurğa beynini, sinirləri əhatə edir. Bunlar istifadə edilə biləcək laboratoriya testləridir. Bu testlərdən hər hansı biri mütləq həlldici olur. Beyin onurğa beyni mayesinin müayinəsi ən dəqiq üsuldur. Əgər mayedə polimyelit virusu tapılsa, bu polimyelit xəstəliyini təsdiqləyir. Xatırladım ki, mielit onurğada iltihabi prosesi ifadə edir. Beyin onurğa beyni mayesində həmin virus aşkarlandıqda Diaqnoz təsdiqlənir. Virus ağız yolu ilə bədənə daxil olduğu üçün həm boğazdan götürülən yaxmada, həm də nəcisdə tapıla bilər. Nəcisdən alınan nümunə boğaz yaxmasında olduğundan daha ucuz başa gəlir və daha dəqiq nəticə verir. Bu baxımdan nəcis analizi daha geniş istifadə olunur. Diaqnoz qoyulduqdan sonra müalicəyə başlanılır. Təəssüf ki, xəstəliyin tam müalicəsi məlum deyil, yalnız simptomatik müalicə aparılır. Əgər xəstənin tənəffüs əzələləri, məsələn, diafraqması iflic olubsa, tənəffüs funksiyası pozulacaq. Ona görə də tənəffüsü təmin edə bilmək üçün ağızdan ağciyərlərə ağız tənəffüs borusu daxil edilir. Keçmişdə buna dəmir ağciyər adlandırılırdı. Bu şəkildə xəstənin dəmir ağciyərin içində oturduğunu görürsünüz. Xəstənin başı həmin metal borudan xaricdə qalır. Borudakı təzyiqin dəyişməsi döş boşluğunun genişlənməsinə və tənəffüsə imkan verir. Bu çox öncələr tətbiq olunurdu. Çox illər əvvəl baş versə də, bunun bəhs etməyimizin məqsədi sizə vəziyyətin ciddiliyini çatdıra bilməkdir. Hazırda xəstəliyin müalicəsi olmasa da, qarşısını ala bilmək üçün vaksinlər var. Ümumdüniyyə Səhiyyə Təşkilatı və digər təşkilatlar Polio-nin aradan qaldırılması üçün ciddi tədbirlər görülür. Amerika Birləşmiş Ştatları daxil olmaqla Şimali Amerika, Avropa, yəni bütünlükdə Qərb yarımkürəsi polio-dən tamamilə təmizlənib. Hələ də faktlar qeyd olunur, lakin bu vaksinlərin geniş miqyaslı tətbiqi yoluxmaları kəskin azaldıb və böyük tibbi nailiyyətlər hesab olunur.